sərhəddə gərginlik. DSX hərbçilərinə atəş açan İran vətəndaşı zərərsizləşdirildi fotolar. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazın. İrandan Azərbaycana narkotik keçirmək istəyən şəxslər sərhədçilərə atəş açıb. Alpaz xəbər verir ki, bu barədə Dövlət Sərhəd Xidməti və Baş Prokurorluq birgə məlumat yayıb. Bildirilib ki, aprelin 4 saat 20:45 radələrində DSX-nin sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin Cəbrayıl rayonunun Şıxalağalı kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti ərazisində sərhəd naryadının başçısı əsgər Həsənzadə Fərid Rəhmanoğlu və naryadın üzvü əsgər Məhərrəmov Qabil Elgün oğlu tərəfindən 6 nəfər silahlı naməlum şəxsin İran İslam Respublikasından Azərbaycan istiqamətində dövlət sərhədini pozmaları müşahidə olunub. Sərhəd zastavası silaha komandası üzrə qaldırılıb, xidməti ərazi tam qapadılıb. Sərhəd naryadı tərəfindən dayan əmri verilərək sərhəd pozucuları təqib edilib və havaya xəbərdarlıq atəş açılıb. Lakin sərhəd pozucuları əmrə tabi olmayıb, sərhəd naryadına qarşı odlu silahdan atəş açaraq sərhədçilərin həyatına qəsdə cəhd ediblər. Sərhəd naryadı yaranan vəziyyətdə yüksək sayıqlıq və şücaət nümayiş etdirib, dövlət sərhədi haqqında Azərbaycan qanununun tələblərinə uyğun olaraq silah tətbiq edərək sərhəd pozucularından birini zərərsizləşdirib. Digər 5 nəfər ərazinin sıx qalmışlıq, havanın qaranlıq olmasından istifadə edərək ərazidən uzaqlaşmağa müvəffəq olublar. Zərərsizləşdirilmiş sərhəd pozucusunun İran vətəndaşı 1996-cı il təvəllüdlü Behnam Baloy olması müəyyənləşdirilib. Onun yanında AKM tipli Kalaşnikov avtomatı, 3 ədəd bağlamada çəkisi 32 kg 270 gram külli miqdarda narkotik vasitə aşkarlanıb. Hadisə yerindən uzaqlaşan digər sərhəd pozucularının saxlanılması məqsədi ilə pilotsuz uçuş aparatlarının tətbiqi ilə xüsusi axtarış qruplarının həyata keçirdiyi. İntensiv tədbirlər nəticəsində sərhəd pozucularından biri İran vətəndaşı Məhəmməd Zarihi Tağı sərhəd boyu zolaqda qamışlıq sahədə gizləndiyi yerdə aşkarlanaraq saxlanılıb. Digər sərhəd pozucularının yerlərinin müəyyən olunması istiqamətində qoşun və əməliyyat axtarış tədbirləri həyata keçirilir. Baş verən hadisə barədə sərhəd nümayəndəliyi xətti ilə İran tərəfi məlumatlandırılıb. Fakt üzrə cinayət işi başlanılıb, hazırda DSX və Baş Prokurorluq tərəfindən birgə əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir.